Taxtımız maskalar gündəlik həyatımızın bir hissəsinə çevrilib. Ancaq bu maskalar bizi koronavirus infeksiyasına yoluxmadan qoruduğu kimi, bəzi hallarda bu maskalar özləri mikrob, virus yuvasına çevrilə bilir. Bunun üçün də maskaları vaxtı-vaxtında dəyişməli və maskalardan düzgün istifadə etməliyik. Kimisi məcburiyyətdən, kimisi öz sağlamlığı üçün, kimisi isə sadəcə cərimə olunmamaq üçün maska taxır. Hər bir halda məqsəd eynidir, koronavirusa yoluxmamaq və ya yoluxma riskini minimuma endirmək. Maskalardan istifadə qaydaları haqqında dəfələrlə danışmışıq. Buna baxmayaraq, hələ də istifadəyə yararsız vəziyyətdə olan maskaları taxan vətəndaşlarımız var. Bu maskaların istifadə müddəti var. Biz Ümumdünya Səhiyyə Təşkilatında tövsiyələrinə görə, əgər maska nəmlənərsə, gözlə görünən bir çirklənmə olarsa, mütləq şəkildə dəyişdirilməlidir. Apteklərdə apardığımız sorğudan belə qənaətə gəldik ki, gündəlik maska alanların sayında ciddi azalma müşahidə olunur. Buna səbəb isə, bəzi vətəndaşlarımızın birdəfəli istifadə üçün nəzərdə tutulan maskalardan bir neçə gün istifadə etmələridir. Gündəlik olur 150 dənə, indi biraz düşüb aşağı. İndi maskaların növləri də var da, məsələn, filtrini var, nano maskalar çıxıb. Maskanı ki, biz həmişə deyirik, məsələn, müştərilər ki, maskanın vaxtı var da, 3 saat, 5 saat. Maskanın ümumiyyətlə, belə deyim, istifadəsi 3 saatlıqdır, yəni 3 saatdan artıq taxmaq düzgün deyil. Yəni, təbii ki, insanlar ona riayət eləmir. Yəni, bir maskanı bəlkə də günlərlə taxanlar var, görünür, yəni sapından çözülənməyindən belə bilinir. Az miqdarda azalıb maska satışı. 100 ədəd belə deyək də, 100-150 ədəd. 2 saat, 3 saat ərzində bu dəyişilməlidir. Bəzi vətəndaşlarımız hələ də maskadan nə üçün istifadə etdiklərini başa düşmürlər. Maska bizi cərimədən yox, koronavirusdan qoruyur. Hər bir vətəndaş fərdi olaraq bilməlidir və bir növ öz sağlamlığının məsuliyyətini anlamalıdır ki, əgər biz bunu qoruma üçün taxırıq ki, biz mikroba yoluxmayaq, özümüzü qoruyaq. Normal və maskasız həyat üçün hər birimiz darıxmışıq. Lakin bu xəstəlik tamamilə yox olana qədər özümüzün və ətrafımızdakıların sağlamlığına laqeyd yanaşmamalıyıq. Maska taxmaq infeksiyanın yayılması əleyhinə qarşı sadə və təsirli bir vasitədir.